Deməli, deyirəm, Mehriban Əliyeva nədən salafan məsələsini aydınlıq gətirdim. Biz baxırıq, göstərdik hər dəfə Şuşaya gedəndə salafanla gəzirlər. İllah da başqa regionlarda gəzmirlər, amma Şuşada gəzirlər salafanla. Nədən Füzuli tərəfə gedəndə orada avtobus aparır, orada salafanla gəzmirlər, amma Şuşada salafanla gəzirlər. Ayaqlarına salafan keçirlər avtobusda. Deməli, bunun mən məlumatını belə aldım, belə dəyərləndirdim ki, Şuşaya aparılan avtobuslar Mehriban'ın avtobuslarıdır. Mehriban Əliyeva göstəriş verib ki, ayağınız orada bilirsə yağış palçıqda çox olan vaxtlardır. Olur zaman zaman torpaq su. Mehriban deyib ki, ayağınızda avtobusa bir dənə toz gətirsəniz, o mundar torpağa gətirsəniz, sizi avtobusun dalına prisep edib bağlayacağım, piyada gətirəcəm Bakıya qədər. Mehriban Əliyevanın göstərişidir. Birbaşa o şirkətin, o avtobuslar satar, o şirkətin rəhbərinə göstərişidir. Mənim adamlarım da olacaq. Bir dənə toz qondursanız, orada ayağınız palçıq mı, toz mu gəlsə, həmən adamın maşının dalına prisep edib gətirəcəm. Yəni turist kimi 2 saatlik baxmağa 200 manat verirlər, Mehribanın avtobuslarından gedirlər. Ayaqlarına cığala bağlayırlar ki, bir dənə toz, qırıntı, torpaq, palçıq gəlsə, Mehriban Əliyeva iştanında, Mehriban nənə onları iştanında boğduracaq.